Prezident İlham Əliyev Qarabağunversitetinin yaradılması haqqında sərəncamı imzalıb. Sərəncamə əsasən Xankəndi şəhərində yerləşən ali təhsil müəssisəsinin əsasında Elm və Təhsil Nazirliyinin tabeliyində Qarabağunversiteti Publik Hüquqi Şəxs yaradılır. Sərəncamə əsasən Nazirlər Kabinetinə 2 ay müddətində Qarabağunversitetinin nizamnaməsini təsdiq etmək və bu barədə Azərbaycan Respublikasının Prezidentinə məlumat vermək tapşırılıb. Nazirlər Kabineti həmçinin universitetin fəaliyyətinin maliyyələşdirilməsi ilə bağlı zəruri tədbirlər görəcək. Universitetin Xankəndi şəhərində torpaq sahəsi tədris və taxı məbinaları, idman meydançası və digər infrastruktur obyektləri ilə təminatın məsələsini həll edəcək. Sənədcamda qeyd olunur ki, Azərbaycan Respublikası Prezidentinin 2022-ci il 16 noyabr tarixli sənədcamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qaydışa dair birinci dövlət proqramına uyğun olaraq işğaldan azad olunmuş ərazilərin yenidən qurulması üçün gəlişməyəslı bərpa quruculuq işləri həyata keçirilir. Əhalinin dayanıqlı məskunlaşması və hər bir rayonun iqtisadlaşma sahəsinə müvafiq inkişafı yüksək əhsaslı ların cəlb edilməsi şərtləndirir. İşqaldan azad edilmiş ərazilərin iqtisadi potensialı aparılan bərpa quruculuq işləri eləcə də əmək bazarının tələbləri regionda yüksək ixtisaslı kadrların hazırlandığını, həyata keçirən ali təhsil müəssisəsinin təşkili zərurətini meydana çıxarıb